istəyirəm növbəti qonağımızı sizə təqdim edim və növbəti qonağımız haqqında sizə məlumat verim. Qonağımız qurd xəstəlikləri mövzusunda hər zaman sizi marifləndirən Azərbaycan Tibb Universitetinin dissertantı Maya xanım Rüstəmovadır. Maya xanım, buyurun. Salam, necəsiniz? Xoş gəlmişsiniz. Soruşacaqdım, siz niyə arıqlaya bilmirsiniz? Gördüm, arıqsız. Ona görə bu sualı vermədim sizə. Gəlin, mən sizə başqa bir sual verim ki, insanlar niyə belə qurd xəstəliklərindən əziyyət çəkirlər? Və ümumiyyətlə, bizim dünyada hər yerdə var bu parazitar problemlər, parazitologiyada məşğul olan mütəxəssislər. Mənə maraqlıdır, Azərbaycanda daha çox hansı qurd xəstəlikləri var, hansı qurd növləri var. Bu haqda biraz ətraflı məlumat verin. Daha sonra da növbəti suallarımı sizə ünvanlayın. Buyurun. Bəli, biz hər dəfə olduğu kimi qurd xəstəliklərindən danışırıq. Azərbaycanda 30-a yaxın qurd növ vardır ki, bunlardan 8-ə daha geniş yayılmışdır. Ümumiyyətcə, canlı insan orqanizmində canlı helmintlər, yəni qurdlar təhlükədir demək olar ki. Hər bir yaş dövründə qurd xəstəliyinə rast gəlmək olar. Qurdlar orqanizmin müxtəlif xəstəliklərin törənməsinə, yaranmasına səbəb olur ki, bu da müxtəlif narahatçılıqlarla büruzə verir. Ümumiyyətcə, qurd xəstəliklərindən danışdıqda insan orqanizmində nematohelmintes, girdə qurdlar, platelmintes, yastı qurdlar parazitik həyat keçirirlər ki, platelmintlər lent şəkili və solucuqlara ayrılır. Ümumiyyətcə, qurd xəstəliklərindən danışdıqda hansı bir qurd xəstəliyinin əlaməti olarsa, yəni qurd xəstəliyinin əlamətləri zaman, ağız suyunun ifrazı, diş qıcanmaları zamanı mütləq həkim tərəfindən müayinə və müalicə olunmaları daha önəmlidir. Helmintlər və onların sürfələri insan orqanizminin üzvə toxumalarını zədələyirlər. Demək olar ki, qida maddələrin, vitaminlərin orqanizmə sovrulmasına da mane olurlar. Ümumiyyətcə, ən geniş yayılan qurdlardan olan lembilyalar, askaridalar, trixocefalyoz, enterobiyoz, yəni tük baş və biz qoyruqlar haqqında mən bugünkü günü danışmaq istərdim. Qurdlar orqanizmdə müxtəlif patoloji pozulmalara gətirib çıxardır. İlk olaraq askaridlər haqqında burada qeyd etmək istərdim ki, askaridanın qurdu müxtəlif cinsli irini matodadır, parazitin bədəni çubuq formasındadır, erkəkli dişili olur, erkəyin uzunluğu 20-25 cm, dişinin uzunluğu 35 cm bərabərdir. Askarid qurdu insan orqanizminin nazik bağırsağında bədənlərini bükməklə parazitik həyat keçirirlər və askarid sürfələri orqanizmdə olduqda belə patoloji pozulmalara gətirib çıxardır. İstər uşaqlarda, istər böyüklərdə hər bir kəsdə qurd xəstəliyi ola bilər ki, yəni askaridlər hər bir orqanizmdə ola bilir. Əsasən də uşaqlarda olduqda sinir sisteminin pozulmasına, qavrama qabiliyyətinin pozulmasına, ümumi zəifliyə, zihni və fiziki zəifliyə, hətta huşsuzluğa belə gətirib çıxarda bilir. Böyük şəxslərdə də askaridlərin olması mümkündür. Böyüklərdə olduqda belə iş qabiliyyətinin azalmasına və yaxud da əsəbiliyə, yorğunluğa, ümumi zəifliyə belə gətirib çıxarda bilir. Hətta askarid olan şəxslərdə uzun müddətli saç dökülmələri belə yarana bilir. Bəzən görürsünüz ki, dəridə səpkilərin, sızanaqların olması ilə müşahidə oluna bilir. Hətta müxtəlif ləkələrin, dəri səpkilərinin, qaşınmaların və yaxud da tünt rəngli, ağ rəngli ləkələrin olması ilə müşahidə oluna bilir ki, bu da uzun müddətli davam etmə ehtimalı olur. Hətta burada trixocefalyozlar haqqında da mən danışmaq istərdim. Mədə bağırsağa ən çox təsir edən qurdlardan biri də trixocefalyozdur. Bu qurd növü, yəni tük baş qurd adlanır. Ümumiyyətcə, trixocefalyozlar orqanizmdə olduqda orqanizmin kör bağırsaq, yoğun bağırsağın kör bağırsaq hissəsində selikli qişaya, türkə oxşar başını sancaraq yaşayır. Hətta trixocefalyozlar orqanizmdə, bağırsaqlarda olduqda iltihabın törənməsinə səbəb olur ki, bu da nəticədə bağırsaqların zədələnməsi ilə müşahidə olunur. Uşaqlarda olduqda dərinin rəngi solğunlaşır, bədən çəkisi az olur, yaşıqlarından geri qalır, adətən alçaq boylu olurlar və tez-tez xəstələnirlər. Enterobiyozlar haqqında da danışmaq istərdim ki, enterobiyoz vermikularis nematodlara aid olan bizquyruq helmintidir. Bu qurd növü bəzən el arasında qıl qurdu deyə və yaxud da cırtdan qurdu deyə adlanır. Bəzən bu qurd orqanizmdə nazik bağırsağın aşağı və bütün yoğun bağırsağında yerləşir və enterobiyozlar əsasən
xəstələr gecə yatan zaman xəstənin narahatçılığına səbəb olur. Hətta bağırsaq peristaltikası nəticəsində düz bağırsağa sürüşür və xaricə ifraz olunur. İstər uşaqlarda, istər böyüklərdə hər kəsdə müşahidə oluna bilir. Enterobiozlar ailədə bir nəfərdə olarsa, digər ailə üzvlərində də ola bilir. Ümumiyyətcə, enterobiozlar, yəni biz quyruqlara, əsasən uşaqlar daha tez-tez yoluxma ehtimalı olur ki, bu da uşaqlarda, uşaqların inkişafına yəni ki, təsir göstərir. Hətta görürsünüz ki, uşaqların fikirləri dağınıq olur enterobioz qurdu olduğu zaman və uşaqlar yəni böyümə ehtimalına da təsirini uşaqlarda göstərir. Burada mən lənbilyalar haqqında da qısa olaraq məlumat vermək istərdim. Lənbilyə intestinalis kimi tanıdığımız gərdiyə lənbilyə gərdiyə cinsinə aid edilmişdir. Hal-hazırda çox geniş yayılmışdır. Əhali arasında, yəni ki, bu qurd növü hal-hazırda yəni tanınır. Bunu da demək istərdim ki, iki morfoloji formada olur, trafazoid və sista formasında. Lənbilyalar 12 barmaq və acı bağırsaqların epidel qişasında intensiv çoxalması mülayim iltihablı əlamətlərlə biruzə verir ki, bu da nəticədə bağırsaqların zədələnməsinə səbəb olur. Lənbilyalar olan şəxslərdə həzm prosesinin pozulması, ağız qoxusunun olması, qarın nahiyyəsində ağrıların olması, hətta allergik reaksiyalar belə olur. Xəstəlik xronika hal alıb uzun müddət davam edə bilir. Lənbilyalar olan şəxslərdə, yəni böyük şəxslərdə də, yəni hər bir yaş dövründə lənbilyalara təsadüf olunur, yəni rast gəlmək olar. Ümumiyyətlə, lənbilyalar olan şəxslərdə dəri səpkilərinin, dəri qaşınmalarının olması müşahidə olunur. Ürək bulanma, qusma halları ilə də müşahidə oluna bilir ki, bu da nəticədə uzun müddət, yəni ki, davam etmə ehtimalı olur. Hətta baş ağrısı, baş gicəllənməsi, yuxusuzluq, əsəbilik hallarına belə gətirib çıxarda bilir. Aydındır. Və Maya xanım, siz az öncə dəri səpkilərindən danışdınız. Əziz tamaşaçılarımız, qeyd edim ki, qonağımız Azərbaycan Tibb Universitetinin dissertantı, parazitoloq Maya xanım Rüstəmovadır. Sizin də suallarınız varsa, həkim işin Instagram səhifəsində suallarınızı yazıb göndərə bilərsiniz. Siz dəri xəstəliklərindən danışdınız ki, dəri xəstəliklərindən danışmaz, daha doğrusu qeyd etdiniz ki, qurd xəstəlikləri zamanı dəri problemləri ola bilər. Bu haqda istəyərdim biraz ətraflı məlumat verək ki, dəri səpkilərinin qurdla əlaqəsi varmı? Nə dərəcədə düzgündür yəni bu anlayış? Bəli, qurd xəstəlikləri olduğu zaman dəridə müxtəlif səpkilərin, sızanaqların, yaraların olması belə meydana çıxır. Hətta qurd xəstəlikləri olduğu halda belə biz dəri xəstəliklərində ilk öncə müayinələr aparırıq. Daxili müayinələr aparılır bizim tərəfimizdən. Dəri insan orqanizminin xarici görünüşüdür. Hər bir insan üçün dərinin gözəl olması önəmlidir. Belə halda biz ilk öncə daxili müayinələr aparırıq. İstər qurd xəstəlikləri zamanı da, mədə bağırsaqda patoloji pozulmalar zamanı da dəridə müxtəlif səpkilərin, yaraların, sızanaqların olması meydana çıxır. Ümumiyyətcə, dəri xəstəlikləri daxili orqanlarla bağlı ola bilir ki, belə halda biz ilk öncə daxili müayinələr aparırıq. Orada hansı bir problemlər aşkarlanırsa, ona uyğun da xarici və daxili müalicələri birlikdə apardıqda istər üzdə olan səpkilərin, sızanaqların olması zamanı biz daxili və xarici müalicələri birlikdə apardıqda belə daha gözəl effekt verir. Hətta bizim klinikamızda çox gözəl dəri analizatoru, dəri aparatı bizim klinikamızda vardır ki, biz dəridə olan səpkilərin, sızanaqların olması zamanı bu aparat vasitəsilə müayinə edirik və orada olan problemlərin aradan qalxmasını, yəni aradan götürülməsini də müalicələri təbii üsullarla aparırıq. Aydındır. Maya xanım, bu son günlərdə çox belə insanların müraciət etdiyi, müraciət etmək istədiyi, həkimlərin də tövsiyə etdiyi öd yulması proseduru haqqında mən istəyərdim siz danışasınız. Bu prosedur nə dərəcədə məqsədə uyğundur, kimlərdə aparılması məqsədə uyğundur, kimlərə etmək olmaz. Yəni, bu haqda biraz ətraflı zəhmət olması məlumat verədi, tamaşaçılarımız da mariflənərdir. Bəli, öd kisəsi həzm prosesinin əsasını təşkil edir. Ödün yulması çox əlverişlidir. Ödün yulması dedikdə öddə olan qatı möhtəviyyatın xaric olması deməkdir. Öd kisəsi, yəni ki, yulan zaman istər dəri xəstəliklərində, dəri səpkilərində çox əlverişlidir. Qaraciyərdə öd fasiləsiz olaraq hasil olunur ki, bu da öd kisəsinə yığılır və öd
kisəsinin öd yollarının müvafiq peristaltikası və otisifiklerinin açılması hesabına 12 barmaq bağırsağa boşalması ilə başa gəlir. Yəni, burada ödün yolması istər parazitar qurt xəstəlikləri zamanı, hətta bəzən görürsünüz ki, xəstələr öyümə, qəyirmə, köpmə, ağızda acılıb, qəbizlik və ishal kimi hallardan şikayətlənirlər. Belə hallarda da ödün yolması çox əlverişlidir. Hətta ödün yolmasını mən zonsuz, ağrısız üsulla aparıram müalicələrimdə. Yəni, ödün yolması çox əlverişli, çox gözəl nəticə əldə olunur ki, istər dəridə olan tünd rəngli, ağ rəngli ləkələrin olmasında belə faydalıdır. Ümumiyyətcə, mən müalicələrimi təbii üsullarla aparıram, istər parazitar qurt xəstəlikləri zamanı və yaxud da dəridə olan müxtəlif səpkilərin, sızanaqların olması zamanı təbii üsullarla aparılan müalicələr daha gözəl, daha yaxşı effekt verir ki, orqanizmə heç bir zərər, ziyan vermədən daha effektli olur. Aydındır. Yəni, istənilən şəxs kimlərə olmaz dediniz? Ümumiyyətcə, ödü yuyulması öddə daş olarsa bu zaman olmaz. Daş olmalarsa olmaz ki, təbii ki, orada öd axarına düşə bilər və mexaniki sarılıq və digər problemlər yarada bilər. Yəni, istənilən halda bunu gərək bir ultrasəs müayənəsindən keçsinlər, baxsınlar öddə daş varmı, yoxmu? Daha sonra artıq ilk öncə biz müayənə edirik, öddə olan ultrasəs müayənəsindən, uzi aparatı vasitəsindən müayənə edirik və öddə olan istər qatılaşma, çöküntü zamanı da ödün yolması çox əlverişlidir. Aydındır. Əziz tamaşaçılarımız, qeyd edim ki, qonağımız Azərbaycan Tibb Universitetinin dissertantıdır. Maya xanım Rüstəmovadır. Bütün parazitoloji problemlərlə siz Maya xanıma müraciət edə bilərsiniz. Ekranda gördüyünüz nömrələrə zəng edərək qəbula yazıla bilərsiniz. Mənə maraqlıdır. Qurt xəstəliyinin bir yaş məhdudiyyəti varmı? Yəni ki, hər kəsdə ola bilərmi qurt, yoxsa hansısa yaşda olur, ümumiyyətlə, məsələn, bu yaşda ola bilməz deyilik, məsələn. Qurt xəstəliyi hər bir sağlam insan hər bir yerdə qurt xəstəliyinə yoluxa bilər. Yəni, qurtların orqanizmdə helmintlərin olması, yəni yaş məhdudiyyəti yoxdur. Hər bir sağlam insan söylədiyim kimi qurt xəstəliyinə yoluxa bilər ki, bu elə hallarda da həkim tərəfindən müalicələr aparılsa önəmlidir. Bəzən görürsünüz ki, qurt xəstəliyinin əlamətləri olduğu halda müayinə olunmadan belə müxtəlif dərman preparatlarından istifadə edirlər. Hədsiz çox qurt dərmanı içmək də qaraciyyərə zərərlidir, başqa orqanları da zədələyir. Belə hallarda ümumiyyətcə təbii müalicələrin aparılması daha önəmlidir. Orqanizmi sağlam saxlamaq üçün və orqanizmi heç bir fəsad vermədən təbii müalicələrin aparılması daha effektlidir. Mən ümumiyyətcə söylədim, təbii müalicələr aparıram müalicələrimdə. Hətta qurtların orqanizmdən xaric olmasını xəstələr özləri də görə bilirlər. Bəzən görürsünüz ki, müxtəlif dərman preparatlarından əlamətləri... Mən onu soracaqdım ki, bugün reklam çox olunur, yəni gündəmdədir. Hər kəs gedib aptekdən bir qurt dərmanı ala bilər. Yəni, bunu öz başına alıb müalicə etməyinin bir problemi varmı? Bəli, qurt xəstəliyinin qurt dərman preparatlarından istifadə etmək olar. Ancaq orada qurdun növü aşkarlanmalıdır. Hansı qurt növü varsa, onun üçün hansı preparat, dərman preparatı istifadə olunur və hansı müddətdə həkim tərəfindən olarsa daha məqsədə uyğun, daha gözəl olar. Bəzən görürsünüz ki, valideynlər uşaqlarında hansısa bir qurdun əlamətini gördükdə belə ağız suyunun ifrazı və yaxud diş qıcanmaları zamanı görürsünüz ki, belə hallarda müxtəlif dərman preparatlarından istifadə edirlər, bir gündə bir neçə ədəd qurt dərmanı istifadə edirlər. Hətta görürsünüz ki, bir ay ərzində bir neçə ədəd qurt dərmanından istifadə edirlər ki, belə hallar olmaz. Bəzən bu diş qıcanması zamanı dedikdə, yəni sinir sisteminlə bağlı yəni ki, diş qıcanmaları da olur. Onun üçün biz hər zaman verilişlərimizdə söylüyürük ki, əgər hansı bir qurt xəstəliyinin əlamətləri olduqda belə, bəli, qurt xəstəliyi zamanı da diş qıcanmaları var. Belə hallarda mütləq müayinələr aparılmalıdır. Orada hansı qurt növü aşkarlanarsa, o zaman müalicələrə müraciət edə bilərlər. Həkim tərəfindən də aparıldıqda daha gözəl, daha məqsədə uyğun olur. Aydındır. Mayxa, mən istəyərdim, siz həm saç tökülməsi, həm kosmetoloji prosedurlarına da məşğulsunuz. Yəni, biraz saç tökülməsi haqqında da danışılsın, çünki bu da bugün tez-tez eşitdiyimiz şikayətlər siyasındadır.
Bəli, qurd xəstəlikləri zamanı da belə saç tökülmələri yaranır. Hmm. Saçların tökülməsi mənim tərəfimdən aparılan müalicələr də təbii üsulla olur. Nəinki qurd xəstəlikləri zamanı, saçların tökülməsi, mədə bağırsaqda patoloji pozulmalar zamanı da saçların tökülməsi yarana bilir. Hətta görürsünüz ki, saçların tökülməsi immun sistemin zəifliyi zamanı da ola bilir. Hmm. Qan azlığı, anemiyalar zamanı da saçlarda tökülmələr yaşanma ehtimalı olur ki, bu da uzun müddət bəzi görürsünüz ki, davam edir. Gözəl saçlar hər bir insanın arzusu, istər xanımlarda, istər kişilərdə, hətta indi uşaqlarda belə saç tökülmələri müşahidə olunur. Ümumiyyətcə, saçların tökülməsi üçün də bizim klinikamızda çox gözəl aparatımız vardır, saç analizatoru. Biz ilk öncə saçların kökünü orada müayinə edirik və daxili müayinələr də aparırıq. İstər qurd xəstəlikləri zamanı, istər mədə bağırsaqda hansı bir patoloji pozulmalar varsa, burada mədə bağırsaqlarla da bağlı müayinələr aparılır və müalicələr olunur. Müalicələr də söylədiyimiz kimi təbii üsullarla olur. Xarici və daxili müalicələr birlikdə aparıldıqda belə saçların effekti daha gözəl, yəni müalicəsi əldə etmək olur ki, saçların müalicəsində mənim apardığım müalicələr zamanı saçların tökülməsi dayanır və bərpa olunur. Belə hallarda da yəni daxili müayinələri, daxildə olan problemləri unutmaq olmaz. Aydındır. Əziz tamaşaçılar, qeyd edim ki, qonağımız Azərbaycan Tibb Universitetinin dissertantı Maya xanım Rüstəmovadır. Biz bugün qurd xəstəlikləri haqqında danışırıq, amma təbii ki, sizi maraqlandıran suallara da cavab verməyə hazırıq. Həkim işi Instagram səhifəsində suallarınızı yazıb göndərə bilərsiniz. Bir tamaşaçımız soruşur ki, ola bilərmi ki, hər şey normaldır orqanizmdə, amma qurd xəstəliyi var və bundan xəbərim yoxdur? Bəli, orqanizmdə hər şey normal ola bildiyi halda belə yoxladıqda qurd xəstəliyi aşkarlana bilər. Hətta kök insanlarda da belə qurd xəstəliyi ola bilər. O demək deyil ki, sadəcə kimsə arıq bir insandır və yaxud uşaqdır, onda yalnız qurd ola bilər. Yəni, hər bir orqanizmdə qurd xəstəliyi ola bilər. Bəs öskürək zamanı necə? Çünki uzun müddət keçməyən öskürək şikayət olur bəzi insanlarda və sonra dərin müayinə etdiyin zaman məlum olur ki, bunun səbəbi məhz orqanizmdə mövcud olan parazitlərdir. Bunların bir-biri ilə bağlılığı istəyərdim, bu haqda danışasınız bizə. Bəli, qurd xəstəlikləri olduğu zaman nəyə köskürəkdir? Bir çox xəstəliklərin başlanğıcı törədicisidir. Demək olar ki, qurdlar, yəni helmetlər orqanizmdə olduqda belə bir çox xəstəliklərə gətirib çıxarda bilir. Belə halda uzun müddətli öskürək zamanı da qurd xəstəliyi ola bilir ki, bu zamanda burada müayinə önəmlidir. Qurd xəstəliyinin olduğu halda belə öskürək olsa da, yəni indiki yaz dövrünə uyğun olaraq allergiyaların, istər yuxarı tənəfis yollarından allergiyasını, istəyər bədən allergiyasında, yəni müxtəlif narahatçılıqlara qurdların olması səbəb ola bilir. Aydındır. Maya xanım, siz bilirik ki, gözəl kosmetoloji müalicələr də aparırsınız, həm belə qeyri-ənənəvi üsullarla, həm çox gözəl müayinə və müalicə aparatı avadanlıqlarınız var. Mən istəyərdim, biraz bu haqda tamaşaçılarımıza məlumat verəsiniz. Bəli, bizim klinikamızda... Çünki mövsümlə də bağlı olaraq, indi əsr zamanıdır bu kosmetoloji prosedurların ki, yaza daha gözəl girək, daha təravətli olaq. Bəli, yaz dövründə ümumiyyətcə dərinin rənginin tündləşməsi, dəridə müxtəlif ləkələrin olması meydana çıxır. Bizim klinikamızda çox gözəl aparatlarımız var ki, istər dəri ləkələrində, dəri xəstəliklərində belə biz burada müalicələr aparırıq təbii üsullarla. Hətta dəri ləkələrində, dəri səpkilərində belə bizim özümüzün hazırladığımız müxtəlif maskalardan, kremlərdən istifadə edirik. Mən burada onu da qeyd etmək istərdim ki, bizim klinikamızda çox gözəl laboratoriyamız var, çox gözəl aparatlarımız var ki, dəri xəstəlikləri zamanı, istər ləkələrin olmasında, dərinin gözəlləşməsində bu aparatlardan da biz istifadə edirik. Hətta mezalardan belə istifadə edirik və burada istər üz qırışlarının olması zamanı, dərində müxtəlif ləkələrin olması zamanı, səpkilərin, sızanaqlarının olması zamanı, hətta sizin söylədiyiniz kimi dərinin gözəlləşməsi üçün müxtəlif bizim müalicələrimiz var ki, təbii üsullarla, həm aparat vasitəsilə, həm təbii üsullarla biz bunları həyata keçiririk. Aydındır. Və belə bir sual var. 23 yaşım var, saçım tökülür. Bu nə ilə əlaqədar ola bilər?
Saçın tökülməsi, mədə bağırsaqda patoloji pozulmalar zamanında ola bilər, immunit sistemin zəifliyi zamanında ola bilər, parazitar qurd xəstəlikləri zamanında ola bilər. Ümumiyyətlə, qurdlar orqanizmdə olduqda belə qida maddələrin, vitaminlərin bədənə savrulmasına mane olur və belə hallarda da saçın tökülməsinə gətirib çıxarda bilir. Aydındır. Və daha bir tamaşaçımız sual ünvanlayıb ki, mənim dərimdə səpkilər var, biraz müalicə edirəm, sağalır, sonra təkrar səpir. Mən nə edə bilərəm, bunun səbəbi siz dediyiniz problemlə əlaqəli ola bilərmi? Bəli, dəri səpkilərin, sızanaqların xarici üzdən müalicələr aparıldıqda belə müəyyən müddət keçir və təkrar yarana bilir. Belə halda daxili müayinələr önəmlidir. Orada daxildə olan istər qurd xəstəlikləri zamanı, istər mədə bağırsaqda pozulmaların, qəbizliyin olduğu halda belə dəridə müxtəlif səpkilərin, sızanaqların olması belə meydana çıxır. Hətta ishal zamanı da belə ola bilir ki, belə halda mütləq müayinə olunsun və orada hansı bir daxili orqanlarda narahatçılıq varsa, onun da müalicəsini həkim tərəfindən aparıldıqda daha gözəl effekt ala bilər. Daha nəhli effektli olur, aydındır. Və daha bir tamaşaçımız yazıb ki, uşağım öskürü uzun müddətdir sağalmaq bilmir. Bunun qurda əlaqəsi ola bilərmi? Bəli, öskürək zamanı qurd orqanizmdə olarsa uzun müddət davam edə bilər. İstər yuxarı tənəfis yollarının allergiyasında öskürək zamanı olduqda belə qurd xəstəliyindən əlaqəli ola bilir. Aydındır. Əziz tamaşaçılarımız, nəzərinizə çatdırım ki, qonağımız Azərbaycan Tibb Universitetinin dissertantı, parazitoloq Maya xanım Rüstəmovadır. Sizin də suallarınız varsa, həkim işi Instagram səhifəsində suallarınızı ünvanlaya bilərsiniz. Və belə bir sual ünvanlayıblar bizə ki, salam, oğlumun 5 yaşı var. Qurd aşkar olundu, lambliya qurdu aşkar olunub. Bundan başqa evdə 2 uşağım var, onları da keçə bilərmi? Onları da yoxlatdırınmı, deyə soruşub xanım. Lambliya qurdunun olması, əgər ailədə bir nəfərdə olarsa, digər ailə üzvlərində ola da bilər və yaxud da 3 uşaq xanım belə söylədi sual olaraq. Birini yoxlatdırıb, belə başa düşdüm, ikisini yoxlatdırmayıb. O birisi 2 uşaqda olmaya da bilər. Ancaq enterobiozlar, tirxosefiləz, başqa qurd növləri var ki, o ailədə uşağın birində varsa, o bir ailə üzvlərində də bəli, ola bilir. Lambliyalar, yəni ailədə bir nəfərdə olarsa, digər uşaqda olmaya bilər. Yəni, burada analiz, hansı analiz daha düzgündür, deyə soruşurlar. Olmadığını bilmək üçün nədən analiz vermək olar? Bəli, analizlər dedikdə, ümumiyyətcə, biz bəziləri deyir, qanda yoxlatdırır, bəzi deyir, qan boş şeydə, əsas nəcisdə baxmaq lazımdır. Yox, qanda, hal-hazırda qanda qurdun, lambliya, askaridanın yoxlanışı qan vasitəsindən daha düzgündür. Bəzən görürsünüz, bizə də müraciət edirlər. Hətta görürsünüz ki, bizdə qan qurdu var deyə belə bir sözlər deyirlər. Belə hallar düzgün deyil. Yəni, qanda qurd deyil. Qanda qurd mu var deyə bizdə müraciət edirlər. Yox, qanda qurdun, qan vasitəsindən qurdun. Ləbliya, maskaridanın yoxlanışıdır. Bizim klinikamızda çox gözəl laboratoriyamız var. Hər kəs buyurub müraciət edə bilər. Saskop vasitəsilə də, kal vasitəsilə də, qan vasitəsilə də qurdların, bütün növ qurdların yoxlanışı bizim klinikamızda, yəni həyata keçirilir və var. Bəzən görürsünüz ki, bizə nəinki müayinələr zamanı, hətta görürsünüz ki, müalicələrin belə, hansı bir qurd növü var deyə bizə telefon vasitəsindən müalicələr istəyirlər. Belə hallar, yəni düzgün deyil, ümumiyyətcə həkim tərəfindən, həkimi, yəni pasiyenti baxıb, müayinə edib, orada olan, yəni qurd xəstəliyi olduğu zaman bəzən görürsünüz, uşaqlarda ürək bulanma olur, qusma olur və yaxud dəri səpkiləri olur, qaşınmalar olur. Belə halları həkimin görməsi daha önəmlidir. Bu, telefon vasitəsindən olması düzgün deyil. Daha bir tamaşaçımız yazıb bizə ki, salam Sütü xanım, həkiminizi də salamlayıram. Mənim uşağımın hər səhər ürəyə bulanır, yemək yedizdirə bilmirəm. Bunun səbəbi qurd ola bilərmi? Bəli, belə hallarda... Arada da var mesajın. Yemək yiyən kimi, çünki qarnı ağrıyır. Bəli, qurd xəstəliklərinin əlamətləri belə hallarda olur. Burada yəni hansı qurdu yoxlatırsın? Ümumiyyətcə... Dinləmək mi lazımdır öncə yoxsa xəstəni? Ümumiyyətcə müayinə olunması saskop, qan vasitəsindən istər lambliya, askarida qurdunun yoxlanışı orada daha önəmlidir. Biz ümumiyyətcə bütün növ qurdlar dedikdə belə ən geniş yayılan qurdlardan biz hər dəfə danışırıq. Lambliyalar, askaridalar, tirxosefalioz, enterobioz. Ümumiyyətcə, yəni laboratoriya müraciət etdiyi, həkimə müraciət etdiyi zaman... Siz gedin bunları yoxlatın, veririk və orada hansı qurd növü aşkarlanırsa, ona görə də biz
çox təbii və gözəl müalicələrimizi aparırıq. Aydındır. Bizim vaxtımız qaldı mı, yoxsa? Tamaşaçılarımızın sualı qaldı, ev yoxdur. Və Mayxan, mən sizə təşəkkür edirəm studiyamıza gəldiyiniz üçün, suallarımıza belə ətraflı, geniş cavab verdiyiniz üçün və tamaşaçılar, qeydirin ki, qonağımız Azərbaycan Tibb Universitetinin disertantı Mayxanım Rüstəm Mubaydı. Yenidən gözləyirəm sizin inşallah studiyamızda, sağ olun. Və sizin də əgər hər hansı bir parazitoloji probleminiz varsa, mütləq Mayxanına müraciət edin və suallarınızın cavabını tapın. Əsas odur, özünüzü sevin və heç kimə paxıllıq etməyin ki, içinizdə qurtlar olmasın. Təbii ki, burada ürəyimizdə olan qurtlardan danışarından orqanizmdə olan yox. Və biz təşəkkür etmək istəyirik təşkilatçı dəstəkçimiz Medex Tibb Şirkətinə, Medex MMC-yə. Verişimizdə göstərdiyi təşkilatı dəstəyə görə tibbi kosmetoloji laborator və sanator kurort avadanlıqlarının satışını, quraşdırılmasını, texniki servisini, o cümlədən tibbi sərf məlzəmələrinin satışını həyata keçirən Medex MMC-yə təşəkkürümüzü bildirik. Medex tibbi laborator avadanlıqlar, kosmetoloji bəsba avadanlıqları, koxlear, implantologiya və eşitmə cihazları, tibbi sərf məlzəmələri, texniki servis və təlim satış mərkəzi və depo, həmçinin layihələndirmə və konsaltinq xidmətləri üçün müraciət edə bilərsiniz. Tibb müəssisənizin yüksək standartlara cavab verməsini və gözəl xidmət göstərməsini, həmçinin yüksək servisinizin təmin olunmasını istəyirsinizsə, mütləq müraciət edəcəyiniz ünvan Medex MMC olsun. Çünki Medex MMC dediyiniz zaman, Medex Tibb Şirkəti dediyiniz zaman keyfiyyət və yüksək servis gəlir ilk olaraq ağla.